Hoş gördük əziz və dəyərli Kanal 10 izləyiciləri. Hal-hazırda biz Sumqayıt Məhkəmə Kompleksində tərtər işi üzrə Bakı Hərbi Məhkəməsinin növbəti məhkəmə prosesindən sonra yenə də zərər çəkənlərlə bir yerdə biz bugün canlı yayındayıq və bu gördüyünüz şəxslər tərtər işin qurbanlarıdır, belə deyək, zərər çəkənlərdir. Və mən elə, ümumiyyətlə, bugün məhkəmə prosesində gərginlik yaşandı və bu gərginliklə bağlı və ümumiyyətlə, məhkəmə prosesində nələrsə oldu, bununla bağlı elə zərər çəkənlərin özlərinə mən soruşum. Siz də dinleyin və bizim canlı yayıma daha çox bəyənin, paylaşın. Buyurun, Valda xanım. Salam, hər kəsi salamlayıram buradan. Bəli, bildiyiniz kimi bugün Qəhrəmanov Cabirin, Mikhailov Ruslanın, Maşiyev Sənanın Əliyev Elçinin məhkəməsidir. Mən burada zərər çəkən kimi tanınmamışam. Ancaq bizim tutulub içərdən çıxan uşaqlarımızın ifadəsini və digər, yəni mən 101 nəfərin ifadəsini məhkəmədə tərtər hərbi məhkəmədə dinləmişdim. Ona görə də gücüm çatan qədər bu məhkəmələrdə iştirak eləyirəm. Verilən ifadələrdə ki, nələr olub, orada daha çox anlaşım olmadıqlarını da. Bugün də elə həmin o ifadələrin biri Əzamin Quliyevin ifadəsi var idi. Keçən dəfə də ifadə verdi, amma bəzi deyəcəklərini deməmişdi və xahiş eləmişdi ki, müşfiqdən Valda xala biraz da qohumluğumuz çatır. Yəni olmasın, içəridə olmasın, mən orada olanları lap açıq detalına qədər danışacağam hər şey. Mənim başıma olmazın orada oyunu gətirilibdi. Mən çıxdım, düzü qaz ilə məhkəmənin ağzında dedim, qulaq asırdım. Söz-söhbət Əzaminin gördüm ki, ifadəsində bir söz-söhbət yarandı. Müşfiq belə deyə əsəbi vəziyyətdə çıxdı. Dalınca bir iki nəfər nə olduğunu müşfiq özündə döyüldü. Heç mənə cavab verə bilmədi. Ki çığıra-çığıra danışırdı. Sonra Əzamini və hakimin sözünü eşitdim ki, deyir ki, onları içəri buraxmayın. Məhkəmədən çıxanları belə deyirdi. Mən bu sözləri eşitdim hakimdən. Çıxanları içəri buraxmayın. Dalınca da müşfiq bir də qayıtdı içəri, hövsələsin basmadı. Nə edəcəyini belə öz hərəkətlərini idarə eləyəcək vəziyyətdə deyildi. İki dəfə qayıtdı, bir də çıxdı. O sözləri yenə eşitdim ki, hakim deyir ki, o içəri heç kəs gəlməsin çıxanlardan. Onda müşfiq də səbəb Əzaminin indi özləri də danışacaqlar. Əzaminin orada Qəhrəmanov Cabir Fuad Ağayev həkim yoxlayıb deyib təmizdir. Yəni onun mən ifadəsini də oxumuşam. Deyib evi yoxdur. Biz yoluna qoyarıq təmizdir. Aparıb Fuad Ağayev Qəhrəman, bəli, gedib onu üç nəfər ilə deyəcəm burada gizli, heç kəs deyə bilməz ki, mən qolu zoruyam. Özü eləməyib, yenə üzr istəyirəm onu bunu dediyim üçün, amma deməliyəm. Çünki bu iş bizi məcbur edir açılması üçün deməyə. Aparıb zorlayıblar onu danışanda. İndi Əzamın öz danışıq qaydası var. Danışanda hakim də deyib, biraz qısa elə, sonra o birisi, indi onu özləri deyər, içərdə olanlar deyər. Yəni ona görə belə bir vəziyyət yarandı. Və hakimin də ki, bizim zərər çəkənlər üstə gəlməyi ki, Qəhrəmanov Cabir, oradan qaçı sizin bölüyünüz hamısı, bəşmənkəssiniz, potuxsunuz, filansınız deyəndə müşrik dözməyib. Bəli, o Qəhrəmanov Cabir var, uşaqlar, hərbçilərimizi içəridə zorlayan alçaq, tutulquya oturan alçaq. Dünyanın o insanı insan adı eləyib, orada məhkəmə eləmək də düzgündür əslində qalsa. Onun əməllərini nəzərdən keçirən heç hakim və heç kəs onu orada, əslində o, çoxdandan, o azadlıq meydan asılmalı idi. Ki, onun əməlləri, öz hərbçilisi yoldaşlarını zorlamasını, tutulquya oturtmasını, alçaltmasını, başına aşmadıqları oyun qalmayıb. Siz bəlkə də baxmamısınız. Hər cür alçaldıcı mövqe işlər görür bu adam orada. Bugün onun qayıdır ki, müşrik ilə bölüyünə ki, demək ki, siz hamınız beləsiz, petuxsuz. Onda da kimsə, kim həsəbini saxlaya bilər ki, müşrik orada durmadan deyir ki, sən beləsən. Yəni, deyişiblər də, içərdə deyişiblər. Ona görə də hakim içərdən çıxardıb bunları, çıxardıb və çıxıblar, özləri də çıxdı. Amma geri qoymayın, qaçsınlar. Nə tər ki, Neymət Məhərəmov indi özü buradadır. Keçən məhkəmədə Vüsal Ələsgərov gəlin məhkəməsində. O, Cəfər Seyidovudur deyəsən. Heylə Cəfər Seyidovunun məhkəməsi. Cəfər Seyidov deyəndə ki, deyəsən, özlərin döyüb, söz-söhbətlər əsəbin boğa bilmədi. O qədər əsəbin, hamımız gərginlik keçirtmişdi düzünə qalası olsa. Hamımız zorla özümüzü tuturduq danışmağa ki, bu nə danışır. Amma Məhərəmov Neymət özünü saxlamadı. Dedi, onda bizə işkəncə verən hamımızın var yoxu belə-belə olsun, çıxdı. Bugün də onu hakim məhkəməyə boşlamır. Ki, sən bunu eləmirsən. Neymət o vəziyyətə çatdırıldı ki, onun ifadəsində. O vəziyyətə çatdı ki, heç mənə də gözü görmədi belə deyək ki, heç nə gözünə görmədi. Həmin vaxt bir-iki-üç dəfə mən
Ruslan Fərzəliyevin, Neymətin o vəziyyətə, Müşviqin o vəziyyətə tutduqları vəziyyətləri dəfələrlə görmüşəm. Mən və anlayışla qarşılayıram. Çünki şəxsən mənim özüm elə bir elə vəziyyətlərə düşürəm elə momenti. Heç gözümə heç bir kəs görünmür. Heç bir kəs görünmür. Yəni orada kim var, yoxdur, nədir, nədir elə momenti. Yəni biz onu yaşamışıq dəfələrlə neçə illərdir. Yaşaya yaşaya gəlirik. Əslində bilirsən bir şeyi buradan bildirmək istəyirəm. Əslində Tərtər məhkəməsində olubdu. Biz dəfələrlə o vəziyyətə düşmüşük. İlqar Quliyev nə qədər pis deyəsə olsa onu mən deməliyəm. Deyirdi ki, sakitləşdirirdi bizi. Hə, bilirik belədir, bilirik elədir. Amma burada hakim sakitləşdirməli idi bizi, bizim uşaqları ki, səhv eləyik deyib. Onsa o bir cinayət törədib, baxacaq, biraz sakit ol. Amma get sənin haqqında tədbir görəcəyik. Əzəmət yetirib tədbir görüləcək sənin üçün. Və yaxud da kim çıxırsa içəridən çölə boşlamayın, sizə tədbir görüləcək. Bu qatilin bu olmamalı idi. Hakim əgər bu, belə deyim sağ, ən pik nöqtəsi oldu hakimin bu zərər çəkənlərin üstünə gəlməyinin. Orada biz səhvə də o zərər çəkən o vəziyyəti danışırsa, özün bilmirsə, aşağı yuxarı vəziyyəti, o əlzaminin mən dəfələrindən qohumdur. Kənddə görüşmüşük, o insanın çənəsi nətər uçalanırsa, əlləri, mən həsat demirəm, üzünə gəlmirəm, deyim, məcbur oldum indi burada deməyə. Sakitləşdirirəm, tez başqa mövzuya keçirəm, ikicə cümlədən artıq danışa bilmir. Bu adam bu saatda müalicə olunur, əlzamin bu saatda müalicə olunur, amma hələ də o gərginliyi üstünə götürə bilmir. O vəziyyətdən çıxa bilmir bu insan. Və bunu həkim başa düşmürsə, bu nə deməkdirsə, insanın şərəf ləyaqətini alçatmaq nə deməkdir? Hələ bir gün də məhkəmədə gəlib deyək ki, sən filansan, bu bağışlanmazdır. Hakimin bugünkü hərəkətləri, hər kəs bilsin, bugünləri, Bakı hərbi məhkəməsi olanlar o hakimlərə bağışlansız dərəcəsində olmadı. Çox böyük səhvə yol verdi, çox böyük. Sakitləşdirmək əvəzinə daha çox üstünə getdi. Biz hamımız çıxdı, indi bunlar da çıxdılar məhkəmədən. Bu məhkəməyə hamımız qol çəkdi, incə də yazdıq ki, biz bu məhkəmədə imtina eləyirik. Ki, bir halda ki, hakim bizi nəzərə almır, o keçdiyimiz yaşadıqlarımızı nəzərə almır. Qatilin yox, bizim üstümüzə gəlir. O uşaqların başına oyun açanların tərəfində duracaqsa, deyə bilərsiniz ki, onlara da deyibdir. Bəli, ona da deyibdir. Sakitdirin, amma bu dərəcədə biz zərər çəkmişlər üstünə gəlməməli idi. İndi qoy onu müşfiq arxasını özü içəridə olub, özü desin, əzamin danışsın. Yəni bizim də umacağımız olur ki, biz ola bilər. Hər birimiz qeyradı məhkəmədə olmayan söhbətdə məsələsini işlədə bilərik. Çünki biz onu yaşayırıq. Biz hələ də oradan çıxmamışıq. Bizim başımızdan bu müsibət. Bilirsiniz, Salah xanım, mənim oğlumu döyüb öldürürlər ağır işgəncələrlə. Sonra mənim şəkilim, oğlumun şəkilini qoy üstünə yazır vətən xaini. Və paylaşır. İndiyə qədər biz çəkdiklərimiz... Tofiq Şahmuradov. Hələ də Tofiq Şahmuradov tutulmur. Tofiq Şahmuradov o Tərtər işində hansı işi icra eləyirdi? Hükümət Həsənovun şəxsi mürzəsi olub o insan. Təbliğat aparıb xalqa inandırmaq ki, burada vətən xaini var, bunlar budur, odur. Erməniyə gedib söksüyorlar, bu xidmət eləyirlər, bunu eləyirlər. Bu yaymaqla, bu oyana dursun. Mənim Vüsal xanım, o şəklimi tapıb ora qoyarsın, ısqarşı eləyirəm. Ataram da sizə. Hansı bir vəziyyətə düşdüyüm halda acımasızcasına bu qatillərin heç bir bağışlanası deyilir. O qədər acımasız, dünyada belə analoğu olmayan deyərəm ha. Ki, hələ heylə bir ananın üstündən həm əziz balasını götürdü üstünə yazar vətən xaini. Birbaşa nə qədər qapalı. Bu dövlət bizimdir. Biz bu dövlətin vətəndaşlarıyıq biz. Biz xarici zatdan gəlməmişik ya. Bizim hüquqlarımızı qorumalıdır bu dövlət. Amma atılmışıq ortalığa hər gələn bir təpik vurur. Bizi qoruyacaq olan insanlar hərəsi gəlib bir təpik vurur. Bizi onsuz da deyək ki, bilmədiniz də, orada atdılar, təpiklədilər, öldürdülər, asdılar, kəsdilər, şərəf və ləyaqəti tafdaladılar. Və bir niyə bizi müdafiə eləmirsinizsə? Niyə müdafiə eləmirsiniz bugünləri bizi? Bəli, bugünləri bu hakimlər də bizim haqq müdafiə eləmirlər bizi. Niyə cinayətkarın hüquqları? Qoru, demirəm qoruma. Sən hakimsən, sən deyirsən ki, biz bunu qorumalıyıq. Hələ hökm yoxdur. Biz buna təqsirli şəxs içində baxa bilmərik. Baxma, sən qanun yoluna gir. Bəs sənin insanlığın harda qaldı ki, buzlu çəkmiş insanların üstünə gəlirsən, həsən? Nə haqqına deyirsən ki, çıx, Neymətə nə haqqına sən boşlamayasın, hə? Neymətə o zulmü verən qədələri qoruyanda Neymət Həsən deyəndə ki, bir-birilərini döyürdü, əl qolu bağlı ölümcül vəziyyətdə, bir-birini döyüb öldürdü deyəndə bu sözü Neymət nətər dözməli idi, hə? Bir müşfiq nətər dözsün desin ki, sənin bütün bölüyün pətuxdur, müşfiq buna başlaşaq salıb dözməli idi. Hakim, sən dözə bilərsənmi? Bizə heç dənər ki, siz dözə bilərsinizmi? Müşfiq niyə cavabı qaytarmasın? Bəli, bunu bizə yaşadanın hamısı o dediklərin hamısı özləridir. Mən hər kəs salamlayıram bir daha. Kanal izləyicilərində bəyəni paylaşmağı xahiş edirəm ki, çünki bu Azərbaycana
nətə deyim, lazımdır. Azərbaycan xalqına lazımdır ki, Tərtər hadisələrini daha çox insanlar bilsinlər. Gəlin hadisəyə. Biz orada məhkəmədə iştirak edəndə Quliyev Əzamın ifadə verdi. Ondan qabaq Məhərrəmov Neyməti çıxartmaq istədilər. Mən dedim ki, hakimə məs icazə ver, Məhərrəmov Neymət o biri məhkəmədə çıxartmışdı. Bu məhkəmədə yəni çıxarılmayıbdı Məhərrəmov Neymət. Yenidən hakim deyir ki, bağışlayın, bəs Neyməti məhkəmədə saxladı. Neymətim qınamıram, çünki Neymətin kəsdiyi hissləri mən də keçirdirəm. Biz özümüzü gücbəla ilə həmin vaxtı çıxdıq. Heç nə deyəmədim. Amma bu səfər ki, şeydə, mən bir saat yarım ifadə verdim. Musalıq xanım, siz özünüz də oradaydınız ki, mən gözümü ifadə vermişəm. Gözümün qabağında olan həmin cinayətkarları mən belə şey eləməmişim. Çünki onlar durub bu yerdən maneəsə dillənməmişdi. Mən onları təhqir eləməmişdim. Ancaq o hala gəldi ki, bölümümüzün hamının şəxsiyyət və ləyaqətini alçatmağa yönəlmiş bir şeyə mən dözə bilmədim. Cavab qaytardım. Hakimin yox, Azərbaycanda heç kimin haqqı yoxdur ki, məni məhkəmədən çıxarsın. Çünki mənim ömrümdən 6 il alıblar. Həyatımı məhv ediblər. Gəncliyimi məhv ediblər. Qaytarsınlar, gəlmə heç nə istəməyim bunlardan. Hələ bu gün də gəlmə təhqir eləyir. Məni təhqir eləyir. Nəyə görə təhqir eləməlidir ki məni? Mən Azərbaycan Respublikası erməniyəm mən. Azərbaycan Respublikasının vətəndaşı deyiləm mən. Azərbaycan Respublikasının ərazi bütövlüyünün, suverenliyinin azadlığı uğrunda silaha sarılmamışam mən. Gələk hadisə yerinə. Orada Quliyev Əzamın verdiyi ifadəsində bu Quliyev Əzamın dedi ki, həmin o orada olan falan kəslər deyəndə Ağa Fuatdır, sonra Qəhrəmanov Cabirdir və digərləri. Çünki o durdu, sən orada əgər deyirsən ki, mən günahsızam, iştirak eləməmsən, sən özünə niyə götürsən o sözü? Bir. İkinci də ki, sən durub təhqir edirsən, biz sənin üzünə baxası deyil ya, Qəhrəmanov Cabir var. Ümumiyyətcə, Qəhrəmanov Cabirin ailəsi, nəsli köküb Bərdədə ümumiyyətcə üzə çıxası adamlar da öldürür. Çünki Azərbaycan yox, əsrin cinayətini törədi bu. Hərbçilərə qarşı çox amansız, əzmasız, başa düşürsən, şəxsiyyəti alçaldan hərəkətlər eləyibdir. İkinci, ondan sonra biz çıxdıq söylə, madiyyə ki, sənə deyir, məhkəməyə buraxılmayasın. Mən niyə görə məhkəməyə buraxılmamalıyam ki? Çünki mən keçən səfər məhkəmədə, mən bunu demək istəyirəm, Qusala xanım, heç kimdən, mən heç kimdən çəkinmirəm. Bəşir Orcan məhkəməsində gəldim, qonaq şəkilində iştirak eləyəndə, orada sual verildi ki, vəsadət verildi Bəşir Orcan tərəfdən ki, vəkilləri. Mayıs Bərxudarov gətirilsin, Elşad Əbulov gətirilsin, onlar gətirilmədi. Elşad Əbulov məhkəmədə şey oxundu, nədə ona da ifadəsi, halbuki ola-ola adamı gətirmədilər. Kimdir Elşad Əbulov? Elşad Əbulov avan vaxtı hərbistənin, həmən yerdə korpusu mu yox, hərbistənin şey olubdur, korpusun, zampaliti olubdur. İndi sən müdafiə nazirində zampaliti mavindir, yoxsa zampaliti, həm dəyək vəzifəsini bilmirəm, o vəzifədə çalışıbdı. Vəzifəsi qalxıbdı. Mayıs Bərxudarovun dedi ki, bunların məhkəməyə gətirilməsi məqsədə uyğun deyil. Mən də keçən dünənki məhkəmədə Cəyəndə Hikmət Həsənov dedim, Hikmət Həsənov da siz məqsədə uyğun saymayasınız Mayıs Bərxudarov kimi. O sözdən sonra cəmağa qarşı olan şeylər başladı aqressiyalarına başladı. İndiki hərəkətimdə də ondan bir söz tutub məni çıxartdılar çölə. Ki, mən güya ki, Cabiri təhqir eləmişəm. Cabiri məni təhqir eləmişəm, mən də Cabiri təhqir eləmişəm. Mən Cabirin yerində susmalı idim. İkinci də ki, o çıxandan sonra Əzamini, Quliyev Əzamini siz özünüz də şahid olunuz ki, nə vəziyyətə düşmüşdü, ürəyə getdi, sudur qaz tutdu. Üstünə, yəni sənətlərdə də var, skorp olmuş gəldi, yəni təcili tibbi yardım gəldi, gücün özünə gətirmişdi. Mən onun sənəsini tutandan sonra, dilini çıxardandan sonra özünə gəlibdi. Bu adamı bu hala niyə gətirmək lazımdır ki? Hakimlər gətdi o hala onu. Hakim gətdi. Hakimlər gətirdi. Gətirdi, mən bu gedişatında görür ki, necə ki, Tərtər məhkəməsində İlqar Quliyev əvvəl vaxtı bizə yaxşı normal davranırdı. Sonra məhkəmənin gedişatında bizə iş olunan vaxtı eyni sifəti mən burada gördüm. Ücək sifətlər açılır, hər kəsin iç yüzü açılır. Qatilləri qoruyur. Yekunlaşana yaxın bütün şeylər açılır. Bir üstə ki, deyir, gəlim, burada ifadə verməsən, sən mənə düzgün azadlığım, hüquqlarımı bərpa elə, mən gəlim orada düzgün ifadə verim. Sən mənim hüquqlarımı bərpa eləməyəndən sonra, mənim hüquqlarımı tapdıyandan sonra, mən o məhkəməni məhkəmə kimi hüquqi bir yer kimi görə bilərəm, yox. Xaç, mənim sözüm bu qədərdir, yəni, Quliyev Əzamın özü. Əzam bəy, bugün məhkəmə prosesində siz ifadə verirdiniz. Nələr baş verdi? Danışdığınız. Mən Quliyev Əzamın Ələmdar oğlu, tər-tər zərər çəkmişlərindən 5 il 6 ay həbs cəzası aldım, 7 il cəza almışam. Onun 5 il 6 ayından sonra dekabr ayının 6-sında bəraət hökmünü alıb çıxmışam. Bugünkü gündə zərər çəkmiş şəxs qismində məhkəməyə çağırılmışam, gəlmişəm, ifadəmi verirəm, olan şeylərdən söhbət gedir, danışılır. Danışılan müddətdə kimsə mənim yaşadığımı yaşamıyor. Qıraqdan baxanda hamıya hər şey daha rahat, daha hasan, daha belə xoş firavan görsənir. Amma mən tərəfdən baxanda heç bir tərəfi, yaxşı bir tərəfi yoxdur.
Mən orada iki kəlmə söz danışıram, dəqiqə başa başlayır sözümü kəsməyə, sözü uzatma. Kim kəsir sözünü? Hakim sözümü kəsir, bunu uzatma, bunu belə demək, bunu qısa danış. Mən bunu qısa danışacaqdımsə, məni nəyə çağırırdım? Mən, ümumiyyətlə, mənim danışığım sağ lazım deyil idisə, elə ifadəm orada var idi, oxunardı, tarif gedərdi. Yəni, bunlara ehtiyac yox idi. Mən orada söz danışıram, başıma sulan oyundan. Heç bu Cabirin adını çəkmişəm, o birisi Fuad, Ağay, Fuadın adı yadımdan çıxıb, çöndüm qayıtım, dedim ki, bu Oğraşın adı nə idi belə, hələ belə qatım dedim. Ay sən soğan yeməmsən, çıxın necə görünür? Orada olmamısan, mənim başım açılan oyunu aşmamısansa. Orada, o şey... Çünki siz zərər çəkən, siz də üstəlik ömrünüzdən 7 ilə qədər, demək olar, qoparılıb, alınıb və 7 il eləmədiniz bir cinayətə görə siz həbs cəzasını almışsınız. Həbs cəzası almışsınız və bəraət almışsınız. Təsdiqlənib ki, dövlət tərəfindən artıq bu cinayəti siz törətməmişsiniz. Amma sizin o getdiyinizi kim qaytaracaq? Bu sual altında. Əlbəttə ki. Və başqa zərər çəkənlər də sizə edilən bu qədər cəzalara, bu qədər işgəncəyə görə sizin hər birinizin sağlığınızda böyük fəsadlar var, böyük bir pis nəticələr var. Hələ mazur. Və buna görə də sizin sağlığınızı kim qaytaracaq? Bu da sual altındadır. Təbii. Amma məhkəmənin istər-istəməz bir sualları var ki, yəni o sözləri bir qədər səbirli olub istifadə etməyir. Düzdür, aydın məsələ. Çünki bir də deyil, başa düşürür, anlaşılandı. Amma bu hüquq çərçivəsində eyləcə sözlər var. Məsələn, adını soyadını desəniz, artıq o şəxsin necə bir adam olduğunu hər kəs bilir. Və bu məhkəmə çərçivəsində, hüquq çərçivəsində o sözləri deyilməyi bir qədər çoğunluq yaradır. Və bu da istər-istəməz hansısa bir problemlərə yaradır. Müsahir xanım, həmən vaxtı insan... Bizim yaramız nəinki mənim, buradakıların və yaxud burada olmayanların heç kəsin yarası sağalmıyor. Bilirim. Yara söhbət onda ki, yara qaysaq bağlayır, hər dəfə bircə kəlimə tərtər hadisəsi sözü gələndə o yaranın qaysağı təzdən qopur. Biz qaysaq da bağlamıyor, hələ yara açıqdır. İnanınız Allaha ki, yəni mənim hansı vəziyyətə düşdüyümü, yəni burada hamınız şahitsiniz, elə başda siz özünüz də şahitsiniz ki, mən hansı haldan hala qaldım. Müşfiqin uşaqların hesabından bir balaca özümə gəldim. Axırda təcili tibbi yardım həkimləri gəldi, dava dərman elədilər. Ondan neçə saatdan sonra mən huşum özümə gəlib, ağlım özümə gəlib, əlim əyağım yer tutub, dilim söz tutub, mən hansı vəziyyətə qalmışam. Onu yəni içən, onu bir mən bilirəm, bir Allah bilir. Yəni qıraqdan görmək başqa bir şeydir. Yəni, bilirsiniz, haqsızlıq olar bir qədər yox. Adam sözü deyər, belə də yox. Məşət düşdük ki, hə, mənim sözüm səhv idi, yanlış idi. Bunu normal şəkildə hakim deyə bilərdi. Amma hakim oradan məni nəzərə almalı idi. Bir ən azından bir, demirəm, övladı kimi, bir Azərbaycan vətəndaşı kimi, bir insan kimi, bir vətəndaş kimi bunu nəzərə almalı idi ki, yəni bu insanın başına bu hadisələr gəlib. Mən babbalaca bir rayonda yaşayıram, mən Tərtərdə yaşayıram, mən İngiltərədə yaşamıram, Londonda yaşamıram, Bakıda yaşamıram, Sumqayıtda yaşamıram, deyəm ki, əşi, məni heç kəs tanımır. Tərtərdə 5 adamdan 4-ü bir-birinə qohumdur, hamı bir-birini qəşəng tanıyır. İndi hakim də onu nəzərə almalı idi ki, bu adamın keçirdiyi hisslər var. Hakim mən qala-qala belə, Cabir qala-qala, Cabirə inzibati bir şey vermək əvəzinə və yaxud bir söz demək əvəzinə məni məhkəmə zalından çıxardır, sənin haqqında tədbir görüləcək, nə bilib, nağarılacaq, nərc olacaq, belə olacaq, elə olacaq. Mənim nəyimi, nə ilə təhdid edirsən? Mənlə gedin, zatən gedin. 7 ilim gedin. Cavanlığım gedin. Sağlamlığım gedin. Mən ilə belə neçə il yaşayaram, Allaha fəran. Hələ burada katibi bir hərbisini də vermək onu. O bizim İbadlı buradadır, İbadlı. Deyək, katibi dermiş ki, sizə baxaba, nə deyib sizə? Nə demişdik? Salamu aleyküm, hər kəs salamlayıram. Mən dedik, gəlir şey edin, izahat ver, ifadəm ver. Mən deyim ki, biz ziyanla veririksə, hamımız bir də verəcək, vermirsə, yəni heç birimiz gəlmə, mən də gəlməyəm, yəni yeri yoxdur da. O da qadir mənə deyir ki, o sənə baha başa gələcək, yəni sizə baha başa gələcək. Mən vətən müharibə istəyirsəm, mən qazıyam, o mən deməli deyil ha. Zərər çəkmişəm mən. Həm vətən müharibəsə medalları var insan bu vəziyyətdə.
Amma ondan da mənə hədə qorxu gəldi. Hə, amma indi bir bax gör məhkəmədə ola belə şeylər. Zərər çəkənə bu insan olmazın əsgər vaxt əsgər işgəncəsini görüb. Sonra gedib vətən müharibəsinə. O gün Vüsal Ələsgər o bir nəfər vətən müharibəsinə gəlmişdi. Az qaldı gözümüz işığına sancaq ki bu vətən müharibəsinə qan turş alıbdı. Nətər olub? Mən də dedim ki Sadəm Vasif Ağayev dedim Vasif Ağayev o erməni ilə döyüşsə də bir ay faşistlərin əsirliyində olubdu. Bunların hər biri əsirlikdən gəlib. Acımasız faşist eləmədiklərini bunlar eləyiblər. Sabirin təqdirlədi bölüyün nümayəndəsində. Hə, bu idi də bunlara deyir ki, hamınız Petxüseyində bunlar da heylə dözmədilər. Belə bir vəziyyət yarandı. Qatar cavab verdilər. Deməli başa aşağı salmalı idilər. O sözü deyəndə niyə Qəhrəmanov Cabiri çıxacaqsa demirdi ki, bunlar çıxmamış. Ey Qəhrəman dur ayağa. Şərəfsiz sən bunlara niyə bu sözləri dedin? Narahat olmayın. Bunlara deməli ki, bu İstəyirmiş Şüfiqə, istəyirmiş. Narahat olun, biz onun haqqında biz, tədbir görəcəyik. Əksinə tədbir bunlar bizim üçün görməyə çalışırlar. Buyur, göz qabağındadır. Salam, hər vaxt olsun. Demək olar ki, neçə prosesdir, siz işinizdən dolayı da gələmişsiniz, amma deyəsən, xəbərdarlıq da almışsınız məhkəmə tərəfindən. Yox, işimdən dolayı yox, mən hər məhkəmədə iştirak eləmək istəyirəm. Keçən dəfə Vüsal Ələsgərov məhkəməsində Cəfər Seyidov deyilən bir şəxs satın hərbisi komandiri yoxsa hətta komandiri olubdu. Bu şəxs çıxıb tribunaya, tribuna dediyimizdə ki, dövlət məhkəməsi deyilən bir yerdir. Orada nağıl oxuyur. Deyir ki, güya ki, biz zərər çəkmişlər, özümüz özümüzü döymüşük. Generallar hərəsi bir tərəfdə, bir otaqdadır. Biz yalnız generalları mühafizə eləmişik. Mən də buna baxmayaraq, buna dözmədim. Orada dedim ki, mənə və mənim döyüş yoldaşlarıma, işgəncə görən qardaşlarıma kim əlini vurubsa, döyübsə, belə-belə olsun. Təhqir elədim mən onları. Mən burdan sadəcə olaraq bir sözlə demək istəyirəm ki, indiki bu məhkəmə 2017-dəki məhkəmə, Tərtər məhkəməsi kimi İlqar Quliyevin apardığı məhkəmədən seçilmir. Bu məhkəmə Camar Ramazanovdur da, səhv eləmirəmsə. Hakim. Zeynal Ağayev. Yox, hakimin özü. Zeynal Ağayev. Zeynal Ağayev sadəcə olaraq biz zərər çəkmişləri yox, onların tərəfindədir. Onları qoruyur. Cabiri qoruyur. Bizə işgəncə verən şəxsləri qoruyur. Niyə qoruyursan? Maddi marağın nədir? Bizə onsuz da yetərincə işgəncə veriblər. Bizdə nə istəyirsiniz? Biz onsuz da ki, dala çəkiləsi bir adamlar deyirik. Bura kim gəlmişsə, burdan qabağa da getməyə bacarırıq. Sadəcə olaraq hakimə burdan səslənmək istəyirəm ki, sadəcə olaraq haqq ədalət nədirsə, onu yerinə yetir. Öz vəzifəvi yerinə yetir ki, sabahsı günü sən balan da mənim yerimdə olacaq. Buna əmin ola bilərsən. Mənim deyəcəyim bu qədər. Xoş gördük. Bugün siz də ifadə verdiniz. Bəli. Bir şey maraqlandırır. Ümumiyyətlə, ifadə artıq 4-cü prosesə yaxınlaşır. Fuad Ağayev olduğu qrupda gələcək, sabahları inşallah yəqin ki, olacaq. Bu artıq 4-cü qrupda. Ümumiyyətlə, amma zərər çəkənləri nədənsə dindirəndə, onların ifadələri alınanda elə bil ki, düzgün seçilmir. Yəni, onlara işgəncə verənlər başqa bir qrupda olurlar, amma zərər çəkənlər deyil, mən bunu tanımıram. Bəs bu günləri siz bu iki dəfədik ifadə verirsiniz. Bir dəfədə bir başqa bir prosesdə ifadə verirsiniz. Bu gün ifadə verdiyiniz şəxslərdən hansısa biri sizin işgəncə görməyinizdə səbəbkar olub mu? Xeyr, bugün mən bu iş, Vüsal Ələsgərovun işindən sonra, cinayət işindən sonra bu işdə də zərər çəkmiş kimi tanınmışam. Burada indi o işgəncədən sonraki mərhələdə orada üstümüzdə olduğum vaxtı Hikmət Həsənovun, məsələn, Mikhailov Ruslanla bağlı Hikmət Həsənov orada şəxsiyyətin içərisində mənə çıxardı. Bir iki nəfər məndən başqa da hərbiçilər çıxardı. Siz niyə bizi çəkirsiniz? Bəyəfəndi, siz bizi niyə çəkirsiniz? Siz nənəm, bizi niyə çəkirsiniz siz? Siz niyə çəkirsiniz bizi? Hə? Kim çəkib? Niyə çəkirsiniz? Necə çəkmirdiniz? Bu qədər insan görüb. Siz haran təmsil edirsiniz? Hə? Niyə çəkirdin? Niyə çəkirsiniz? Sizə kim ixtiyar verib? Hansı səlahiyyəti daşıyırsınız ki, mən zərər çəkənlərdən müsahibə alan da siz çəkməz? Niyə? Siz niyə çəkirsiniz?
Bu kadar insan yalan danışmaz. Baxıq telefona. Yani her defa mənzərə çekenlerden müsahibə alanda sizler çekiliş eləməlisiniz. Yox bir dəqiqə. Yaxşı edirsən nə qardaşım? Yaxşı edən olsa mən niyə çəkməsən? Çəkin. Başa düşsən mən niyə çəkməsən? Telefon. Yox bir dəqiqə. Her defa bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Uşaq bir dəqiqə. Çox gözəl. Bir dəqiqə. Səbir ol. Səbir ol. Açı. Sən nə edirsən? Yox, sən nə edirsən? Bir dəqiqə. Çəkməsən. Ateş gözəmə. Yaxşı. Yaxşı. Efirdəsiniz. Biram güşkün. Güşkünüm. Çəkdiyimiz işi. Sən nəyi təyirsən? Tamam. Çəkməyin. Tamam, çəkməyin. Gəlin. Amma mən sizə, mən sizlərə xəbərdarlıq eləyirəm. Xəbərdarlıq eləyirəm. Bundan sonra televiziyada çəkiliş eləyəndə şilivə çəkmədin sən. Ha, çəkil o. Çəkən şərəfsiz. Yox. Çəkilmə. Efirdir. Efirdir. Mən bundan sonra tələb eləyirəm. Kimsə çəkiliş vaxtı sizin kimi adamlar arxada durub bizi çəkməyin. Bu heç bir qanuna sığmır. Eşidirsiniz də yəqin. Aid olduğunuz quruma deməlisiniz bunu. Ayıb olsun sizə. Gəlin. Gəlin. Mən bu artıq ikinci dəfədir ki, zərər çəkənləri məhz Sumqayıt Şəhər Məhkəmə Kompleksi qarşısında bax belə başqa adamlar gəlib bizim istər zərər çəkən, istərsə də jurnalistlərin şəkillərini çəkirlər və ona görə də mən artıq bu dəfə yaxın gəlin. Artıq mən bu dəfə mən artıq bu məsələni demək olar ki, ifşa etməli idim. İfşa etmə, uzağa getməyin. İfşa etməli idim ki, zəhmət olmasa. İfşa etməli idim ki, yaxın gəlin. Yaxın gəlin. Kim bu? İfşa etməli idim ki, bundan sonra kimsə zərər çəkənlərin şəkillərini çəkməsin. Gəl, gəl. Zəhmət olmasa, zərər çəkənlər yaxınlaşın bura. Bu artıq dəfələrlə olub. Biz burada çəkiliş eləyən zaman, bax bizə belə burada demək olar ki, başqa-başqa şəxslər gəlib burada bizi şantaj eləyirlər. Siz də zərər çəkmişsiniz, bugün məhkəməyə gəlmişsiniz. Valdə xanım, Valdə xanım, zəhmət olmasa. Zəhmət olmasa, deməli siz də bugün gəlmişdiniz ifadə verməyə. İfadə verə bildiniz? Xeyr. Mən Hacıyev Elnur, Tərtər hadisələrində zərər çəkmişəm. Müddətli əsgər olmuşam. Mənə olmayan işgəncələr veriblər. Bugünkü gün gəlib biz məhkəməyə zəng edirlər, çağırırlar və danışmağa haqqımız yoxdur. Yəni bizə haqq qazandırmırlar. Normal vəziyyətdə saymırlar bizi. Yəni hakimlər də yəni bizə yəni belə deyim də qısa danış, nə bilim, bizə işgəncə verənlərin tərəfini tuturlar, yəni imkan vermirlər də danışmağa, bir sözlə. Yəni gəlməyimiz, getməyimiz hədərdir, mən belə baxıram. Bu da məhkəmə proseslərdə müsahibə vermişsiniz? Bəli, bəli, gəlmişəm, iştirak eləmişəm, həmçinin, onun vaxtı elə olub, yəni dəyişikliyə etsinə yoxdur. Gəlir, yəni söz azadlığı yoxdur da məhkəmədə, belə deyim. Təqqir eləməyin, filan kəsi söyməyin də biz nə deyək, kimlə danışaq. Zəhmət olmasa yaxınlaşın bura. Zəhmət olmasa. O çəkilənə qarşı seyirli agresiyadır. Niyə çəkirsən bizi? Hə. Ona yəni məsələ burasındadır ki, məsələ burasındadır ki, kim idi? O bizi çəkən kim idi? Burada Diyanıq da çəkildi. Mən elədim bizim adamdır. Mən gözümü səbəxə baxıram. Polisdir, deyə çəkməmişəm. Amma çəkildi nə? Yox, çəkirdi. Yəni çəkildi. Deyən məlumat verirsən, polissən, polissən. Gəl çək də məndən. Normalda müsahibə apar da məndən. Niyə gizlin çəkirsən ki məndən? Gəl denə polisən çəkib. Amma qrajdan çıxıb olmadı gəlib çəkməyə yeri yoxdur. Çəkib bəlkə də xanlara göndərir. Mən nə bilim? Yox, mən nə bilirəm? Mən bilmirəm axı sən polis. Təqdim eləməmişəm özünü. Mən nə bilirəm? Sən bizdən pisən polissən, gəl mən sənə yetərincə məlumat verim ki, Tərtər hadisəsinə. Gündə bu yox, sadəcə bu məlumatları sizin haqqınızda hər kəs hər bir şey bilir də, tanıyır da. Artıq sadəcə olaraq biz sevmirik. İstər jurnalistləri, istər zərər çəkənləri bax belə arxa fonda çəkib, gizli-gizli çəkib hansısa bir
qurumlara ötürməyə. Biz bunu qəbul etmirik və mümkün varsa biraz ciddi ola. Artıq bu ikinci dəfədir ki, belə bir şeylə rastlaşırıq. Bunu uşaqlar da, zərər çəkənlər də təsdiq eləyə bilər. Bugün siz də dəvət olmuşdunuz ifadə verməyə. Özünüzü təqdim edin, yaxın gəlin. Mən Rüstəmov Dilqəm Loğmanoğlu. Deməli, bizim qədər sizin ailə təzyiq də görür. Bəli. Ki ifadə verməyəsiniz. Bəli, bəli, olub. Zəhirlər də gəlib. Hal-hazırda hələ ki sakitçilikdir. Hal-hazırda, yəni bir həftədir ki sakitçilikdir. Zəhirlər də gəlib mə rayondan ki, gəlsə iş təhlib eləyək, onu eləyək, bunu eləyək. Obşim, Lijbi səsin çıxmasın. Tərtər rayonundan, öz rayonumuzdan. Amma mən yenə də məhəl... Gördüyün işgəncələri dilinə gətirir. Dillənmə də, indi bir işdə olubdur da, indi nətər olub. Nə işdə? İşlə səni tələb eləyək, təmin eləyək, çıxın belə aksiyalara çıxmayın, nə bilim, belə gedib məhkəmələrə nəsə ərzə yazmayın, onu eləməyin, bunu eləməyin. Bir sözlə, aralaşın bu işdə. O, belə. Yəni, bunu da keçən səfərdə dedim yəqin ki, uşağın üstünə belə salyaka tökməyə belə, yenə də hələ bölmə gəlib demədi ki, özdə küçəmizin hər çıxışında da polisin kamerası var. Ki, bala, sən bəlkə yalan danışıram. Mən özümü deyirəm də, bəlkə yalan danışıram, şəhər atıram polisə. Bir gəlin maraqlanın da, mənim körpə uşağım, gələcəyin əskəri, dədəsini bu günə qoydunuz, balasını da bu vəziyyətdə niyə qoyursunuz? Mənim özüm hal-hazırda, bu dəqiqə iynə dərman içindəyim. Tək mən yoxu, bu qardaşlar hamısı. Niyə bu qədər adamı belə sıxırsınız, niyə bu qədər Allahsızlıq edirsiniz? Olmaz axı, siz dediyinizi deyin, biz dediyimizi özümüz gedəcəyik. Yəni, bu məhkəmədən də ki, bugünkü gündə, yəni bizim qardaşı sözünü yarım çıx kəsib, deməkdə ki, sizə tədbir görüləcəyik, filan beş məhkəm, mən də atqaz elədim, danışmadım. Çünki ona deyilən sözü mən istəmədim, mənə də deyiləcəkdi, sözümüz yarım çıx qalacaqdı. Biz ifadəmizi düzgün şəkildə çatdıra bilmirik. Onların sözünü deyirlər bir sözlə, yəni onları suvortalayırlar. Biz bu qədər də, yəni nə danışaq, ey? Allah, onların sözünü deyirlər, bizim sözümüz yox, biz sözümüz. Bir qədər də səbirli olaq. Çox güman ki, bu bir anlaşılmazlıq oldu. Hərçən ki, məhkəmə qanunlarına uyğun hüquq çərçivəsində müəyyən bir tədbirlər görüləcək ki, bundan sonra Qəhrəmanov Cavid və bir qeyriləri, başqaları da ən azından özlərini təqsirli şəxs kimi apara bilsinlər və ən azından bütün bunlar nəzərə alınacaq. Və dəyərli kanalın izləyiciləri, efirimizi bitirməyinə az qalıb. Başqa kiminsə sözü varsa, mən sizlər üçün o şərait yaradıram. Tamam. Tamam. Bizim canlı yayımı daha çox bəyənin, paylaşın. Kanalımıza da abunə olmağı unutmayın. Və nəyə görə növbəti məhkəmə prosesi də nə vaxt olacaqsa onu biləsiniz. Özünüzə yaxşı baxın. Həmişə kanalımızla birgə olun.